Zaluşnunun işten çıxarılmasının siyasi nəticələri olacaq. The Economist nəşrinin Ukrayna Silahlı Qüvvələrinin baş komandanın postundan azad edilməsi ilə bağlı məqaləsində bildirilib ki, Valeri Zaluşnunun Ukrayna Silahlı Qüvvələrinin baş komandanı vəzifəsindən azad edilməsi müharibənin yeni, həlledici mərhələsidir və Ukrayna Prezidenti Vladimir Zelenski bu məsələdə səhv etmək riski daşıyır. Məqalədə qeyd edilir ki, Zaluşnunun Aleksandr Sırski ilə əvəzlənməsi taleyə yüklü bir məsələdir. Bu qərarı qismən Zaluşnunun işğalın ilk günlərində Rus qoşunlarının dəf edilməsində həlledici rolu, eləcə də əsgərlər və mülki əhali arasında populyarlığı ilə izah etmək olar. Aktordan siyasətçiyə çevrilmiş şəxslə döyüşdə sərtləşmiş komandir arasındakı fərqlər qismən mədəniyyət və şəxsiyyətlə bağlı idi. 2022-ci il fevralın 24-də Rusiya Ukraynanı işğal etdikdən sonra bu fərqlər əhəmiyyətsizləşdi. Əslində, hətta üstünlüyə çevrildi. Ölkənin müqavimətinin hər bir komponenti öz vəzifəsinə fokuslandı. Zelenski baş vətənpərvər rolu oynadı. Xalqının Rusiya təcavüzü qarşısında təslim olmaqdan imtina etdiyini dilə gətirdi. Əslində, uzun illər Rusiya ilə müharibə vəziyyətində olan Zaluşni diqqətini hərbi əməliyyatlara yönəltdi. Cəbhə xəttində irəliləyiş dayandıqca bu gərginliklər münasibətlərə zərər verməyə başladı. Zaluşni ilə Zelenski arasında münasibətlər pisləşdikcə döyüş meydanında nə ediləcəyi ilə bağlı fikir ayrılıqları yarandı. Zaluşninin işdən çıxarılmasının siyasi nəticələri olacaq. Generalı tanıyanlar ona siyasətçi kimi baxmasalar da, Ukrayna kimi ölkədə oliqarxlar şübhəsiz ki, onu öz ambisiyalarını həyata keçirmək vasitəsi kimi qəbul edəcəklər.